Azərbaycan Daxili İşlər Nazirliyi qadının başının qırxılması ilə bağlı məsələyə münasibət bildirib. Nazirliyin mətbuat xidmətinin rəis müavini Orxan Mənsurzadə bildirib ki, kütləvi informasiya vasitələrində sosial şəbəkələrdə əri tərəfindən başı qırxılan gənc qadınla bağlı məlum video yayıldıqdan sonra araşdırma aparılaraq onların şəxsiyyəti müəyyən olunub. Qadının anası Mingəçevir şəhər sakini olan Maloşova dekabrın 1-də şəhər polis şöbəsinə ərizə ilə müraciət edərək onun ailəsinin və qızının şərəf və ləyaqətinin alçaldıldığını şəxsi həyatının toxunulmazlığının pozulduğunu bildirib. Bu məsələdə günahkar şəxslərin cəzalandırılmasını xahiş edib. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyinin siyasi işlər üzrə müşaviri William Soley, Müsavat Partiyasının başqanı Arif Acılı ilə görüşündə son günlər partiya ətrafında baş verən hadisələr diqqət mərkəzində olub. Müsavat Partiyasının məlumatında deyilir ki, dekabrın 3-də keçirilən görüşdə ölkədə ictimai-siyasi durum, Müsavat Partiyasında artan təzyiqlər, o cümlədən siyasi mühacir Azad Həsənovun və Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəylinin həbs edilməsi, Müsavat Partiyası mətbuat xidmətinin rəhbəri və Basta saytının baş redaktoru Mustafa Hacıbəyliyə qarşı cinayət işinin açılması ilə bağlı məsələlər müzakirə edilib. Fransanı bürüyən etiraz aksiyalarına ölkənin liseyi də qoşulub. Təhsil Nazirliyi bir çox liseylərin bağlandığını bildirib. Sarı jiletlər etiraz aksiyasını dəstəkləyən şagirdlər orta məktəb və liseylərlə bağlı irəli sürülən islahatlara etirazlarını bildiriblər. Bugün səhər baş nazir Flip böhrandan çıxmaq yollarını müzakirə etmək üçün bir çox siyasi partiyaların nümayəndələri ilə görüşüb. Yanacaq vergisinin artırılması ilə bağlı qərar dekabrın 4-də Milli Assambleyada və dekabrın 5-də Senatda müzakirə olunacaq. Xatırladaq ki, sarı jiletlərin etiraz aksiyası 17 gündür davam edir. Sosial şəbəkələrdə etirazçılar dekabrın 8-də aksiyanın 4-cü mərhələsinə başlamağa çağırış ediblər. Ermənistan vətəndaşlarının səsi bir də heç vaxt saxtalaşdırılmayacaq. Ermənistan vətəndaşı bir daha özünü öz ölkəsində yad hesab etməyəcək. Heç kim bir daha Ermənistan vətəndaşının hüquqlarını poza bilməyəcək. Erməni xidmətinin məlumatına görə bunu Ermənistanın baş nazirini əvəzləyən Nikol Paşinyan noyabrın 30-da Razdanda seçki qabağı təbliğat kampaniyasında deyib. O qeyd edib ki, Ermənistanı santimetr, metr-metr inkişaf etdirəcək, onu həqiqətən də güclü və xoşbəxt ölkəyə çevirəcək. Paşinyan sonda qeyd edib ki, hökumətin qarşısına qoyulmuş bütün tapşırıqlar tam yerinə yetirilib.